Salam, hörmətli tələbələr. Azərbaycan dili və nitq mədəniyyəti dərsinə başlayırıq. Bugünkü dərsimiz Qərbdə natilik elminin inkişafı, yaranması. Sizinlə bu dərsi mən, Azərbaycan dili və onun tədrisi metodikası kafedrasının müdürü dosent Böyük xanım Eminli olacaq. Qeyd edək ki, hələ qədim zamanlardan gözəl danışmaq, sərras, aydın, ifadəli nitqə sahib olmaq hər dövrün alimlərinin, dahi insanlarının diqqətini cəlb etmişdir. Və qeyd edək ki, bu elmin, yəni natilik sənətinin sirlərinə bələd olmaq, onun üsullarını, vasitələrini öyrənmək də həmin dövrün alimlərinin diqqətini çəkmiş və buna sahib olan insanlar yüksək qiymətləndirilmişdir. Hələ qədim dövrdə, İranımızdan əvvəlki dövrlərdə belə gözəl danışan, nitqə sahib olan insanlar o dövrün ən qabaqcıl insanları sayılırdı, mütəfəkkirləri sayılırdı. Qədim zamanlarda Misirdə, Hindistanda, Çində, Babilistanda belə natiqlər yetişmişdir. Amma buna baxmayaraq natiqlik elminin, natiqlik sənətinin məkanı, məskəni və vətəni Yunanistan sayılır. Belə ki, ritorika haqqında ilk nəzəri fikirlər də məhz Yunanistanda yaranmışdır. Qeyd edək ki, Yunanistanda hələ qədim antik dövrdə ritorika məktəbi yaranmışdır və bu məktəbin də nümayəndələri bizim hamımızın tanıdığı dünya şöhrətli alimlər olmuşdur. Bir elm kimi Yunanistanda yaranmış və inkişaf etmiş bu elmin əsasında təbii ki, natiqlik məktəbləri dayanırdı. Məsələn, Afinada yaranmış 14 illik natiqlik məktəbi buna nümunə ola bilər. Bu məktəbdə 7 yaşdan 21 yaşına qədər, yəni 14 il insanlar məhz natiqlik sənətinin sirlərinə yiyələnirdilər. Eramızdan əvvəl 7-4-cü əsrlərdə isə fəaliyyət göstərən bu məktəbin Aristotel, Andakilisi, Sokrat, Quintilian, Demosfen kimi məşhur nümayəndələri yetişmişdir. Həmin alimlərin bir qismi Aristotel, Demosfen, Sokrat kimi alimlər daha sonralar bu məktəbdə gənc nəslə, özlərindən sonraki nəslə məhz natiqlik sənətinin sirlərini öyrətmişlər. Yunan natiqlik sənətinin ən görkəmli nümayəndələrindən biri Aristotel olmuşdur. Aristotel Platonun şagirdi olmuşdur. Siz bunu tarix elmindən də yəqin ki, bilirsiniz. Aristotel qədim Yunan filosofu və alimi idi. O, eradan əvvəl 367-ci ildə Afinaya gəlmiş və 20 il Platonun akademiyasında iştirak etmişdir. Eramızdan əvvəl 343-335-ci illərdə Makedoniya Çarı Filipin dəvəti ilə Makedoniyalı İskəndərin tərbiyəçisi olmuşdur. Eramızdan əvvəl 335-ci ildə yenidən Afinaya qayıtmış, öz məktəbini yaratmışdır. Dinə qarşı cinayətdə təqsirləndirilən Aristotel təqibdən qutarmaq üçün Evbey adasına düşmüş və bir ildən sonra vəfat etmişdir. Aristotel elm aləminə, natiqlik sənətinə böyük töhfə vermiş alimlərdən biridir. Onun yəni elmə bəxş etdiyi əsərlər sırasında Arqanon, fizika, metafizika, siyasət, ritorika, poetika, məntiq, böyük etika, analitika adlı əsərləri qalmışdır. Təbii ki, bizi nitq mədəniyyəti baxımından ritorika kitabı daha çox diqqətimizi çəkəcək. Ritorika əsəri, yəni bu adın özünün mənası ilə natiqlik sənətidir, üç hissədən ibarətdir. Birinci hissə nitqin tərtibi, prinsipləri, ikinci hissə natiq üçün lazım olan şəxsi keyfiyyət və qabiliyyət, üçüncü hissə isə nitqin texnikası, vasitələri və priyomları. Və bu adlardan bəlli olur ki, ritorika kitabında, yəni əsərində natiqlik sənətinin bütün sirləri, nəzəri problemləri, üsulları öz əksini tapmışdır. Uzun illər məhz o ritorika əsəri natiqlik sənətini öyrədənlərin və öyrənənlərin stolüstü kitabı olmuşdur. Aristotel nitqin, daha doğrusu natiqin məharətinin 5 əsas xüsusiyyətini qeyd edir. Siz bunu slaytda görürsünüz.
Aristotel nəinki nitqin o məziyyətlərini bu əsərində açıqlamış, eyni zamanda həmin nitqə sahib olan insanın, yəni natiqin bir şəxsiyyət olaraq formalaşmasında lazım olan cəhətləri də açıqlamışdır. Birinci xüsusi qeyd materialın icadı və hazırlanmasıdır. Nə deməkdir bu əslində? İstənilən bir natiq çıxışdan öncə çıxışa hazırlaşarkən materialın mahiyyətini, məzmununu mənimsəməlidir. Yəni, o danışacağı mövzunu seçməli, bu mövzu üzərində işləməli və dinləyici üçün hazırlamalıdır. İkinci, planın tərtibi, materialın plan üzrə müvafiq formaya salınması. Bunun izahı nədən ibarətdir? İstənilən bir mövzuda çıxış üçün, xüsusən də şifahi çıxış üçün hazırlıq əvvəlcə plan üzrə getməlidir. Plan ardıcıllığı istənilən bir natiqin ardıcıllıqla bir-birindən əlaqədar olan fikir və cümlələri ifadə etməsinə kömək edir. Üçüncü, həmin materialın öyrənilməsi və yadda saxlanılması. Təbii ki, istənilən bir material ilk növbədə yaddaşda saxlanılmalıdır. Çünki həmin material dinləyiciyə şifahi şəkildə daha çox çatdırılırdı. Bu mənada natiqin həmin materialı çıxış üçün hazırladığı mövzunu tam mənimsəməsi, yadda saxlaması vacibdir. Dördüncü, materialın şifahi şərhinin ədəbi, üslubi cəhətdən işlənməsi. Bunun izahı nədən ibarətdir? İstənilən bir material şifahi söylənilərkən, onun üçün lazım olan üslub və ədəbi norma seçilməlidir. Çünki nitqimizi söyləyərkən biz onu istənilən bir cildə formaya salmalıyıq. Əks halda bu dinləyici üçün anlaşılmaz olar və bəzi məqamlarda düzgün qarşılanmaz. Bu baxımdan üslub da düzgün seçilməlidir. Yəni, biz dinləyicini ilmi üslub, bədii üslub və yaxud da publisistik üslub və digər üslublara uyğun olaraq, tələbdən uyğun olaraq düzgün seçməliyik və hər üslubun da öz ədəbi normalarına uyğun ifadə etməliyik. Beşinci, nitqin söylənilməsi, orfoepiya, yəni ədəbi tələffüz, intonasiya, emosiya və s. məsələlərin nəzərə alınması və onlara əməl olunması. Bunun izahı nə deməkdir? İstənilən nitq söylənilərkən, yəni şifahi ifa edilərkən, birinci növbədə ədəbi tələffüz normalarına riayət olunmalı. Çünki şifahi nitqin əsas cildi onun orfoepik normalara riayət olunmasıdır. Düzgün ədəbi tələffüz fikrin də düzgün çatdırılmasına başlıca təsir göstərir. İntonasiya. İntonasiya da şifahi nitqin əsas qəlibidir. Yəni, intonasiya vasitəsilə biz nitqimizi müxtəlif çalarlara sala bilərik. Yəni, eyni bir ifadə, cümlə, söz fərqli intonasiyalarla fərqli cür anlaşıla bilər. Emosiya. Təbii ki, antik dövrdə nitqin daha təsirli olması üçün daha çox emosiya ifadə olunurdu. Bu, nitqin həm təsirliyini, həm daha çox diqqət çəkməsini özündə əks etdirirdi. Göstərilən bu məsələlərin hər biri Aristotelin ritorika əsərində daha geniş şəkildə şərh olunmuşdur. Və qeyd etdik ki, Aristotel bu məktəbin, natiqlik məktəbinin ən güclü nümayəndələrindən idi və bu məktəbin davamçılarından biri də Demosfendir. Demosfen dövrünün çox böyük natiqlərindən, siyasətçilərindən və alimlərindən biri olmuşdur. Demosfen eramızdan əvvəl 384-cü ildə Afinada anadan olmuş, 322-ci ildə Kalavriyada vəfat etmişdir. O qədim Yunan natiqi və siyasi xadimi olmuşdur. Demosfenə aid, yəni onun elmi irsinə 61 nitq, 56 çıxış və 6 məktub qalmışdır. Demosfen ilk nitqində hələ, yəni eramızdan əvvəl 351-ci ildə, 2-ci Filippin, yəni Makedoniyalı İskəndərin atası, Yunanistanı tabi etmək siyasətinə Afinanın pasiv münasibətini tənqid etmişdir. O zamandan Demosfen Yunanların Makedoniyaya qarşı ittifaqının yaranmasına nail olmuşdur. Latiya uğrunda gedən döyüşdə, Yunanların məğlubiyyətindən sonra əsir düşməmək üçün o özünü zəhərləyərək öldürmüşdür. Yəni, Demosfenin artıq bu qısaca həyat təsvirindən bəlli olur ki, o insan nə qədər vətənpərvər və asi birisi olmuşdur. Demosfen ümumiyyətlə natiqlik sənətində xüsusi
imzası olan natiqlərdən biridir. Qeyd edim ki, Demosfenin yaradıcılığında olan məktublar, çıxışlar, nitqlər bir daha onun məhz siyasi natiqliyə nə qədər bələd olduğunu göstərir. Demosfenin yaradıcılığında qüsursuz bir elmi irs qalmışdır. Baxmayaraq ki, onun şəxsi həyatında, yəni özünün fizioloji olaraq müəyyən qüsurları var idi. Yəni, tarix elmindən biz bilirik ki, əslində Demosfen müəyyən fiziki qüsurlara malik idi. Onun nitqi müəyyən qədər problemli idi, çıxış səsinin tələffüzündə problemi var idi, ümumiyyətlə, dili deyilənlərə görə pəltəyi idi. Fizioloji olaraq müəyyən xoşa gəlməz vərdişləri var idi, sağ çiynini tez-tez atarmış. Bütün bu qüsurlara baxmayaraq Demosfen öz üzərində çox çalışmış, hələ gənc yaşlarından belə kiçik çaydaşlarını ağzına yığaraq öz nit qüsurlarını aradan qaldırmış, dəniz kənarında dalğaların o yüksək səsinin səsi altında hündürdən danışaraq gəzişmiş və öz səsini daha yüksək, uca tempdə formalaşdırmışdır. Daha sonra tavandan qılınc asaraq sağ çiyninin üzərində saxlatmış və o çiynini atmasının vərdişlərini tərgitmişdir. Yəni, bu elə gənclik illərində öz üzərində çalışan Demosfen artıq orta yaşlarında yetkin bir natiq idi. Yəni, qüsursuz həm fizioloji cəhətdən, həm nitq baxımından, şəxsiyyət baxımından artıq gözəl bir natiqə çevrilmişdir. Demosfenə görə natiqin qarşısında əsas tələblər, vəzifələr qeyd olunduğu kimi birinci materialın toplanması idi və biz qeyd edəcəyik ki, bəzən bir-biri ilə demək olar bir o qədər əlaqəsi olmayan natiqlərin natiqliyə verdiyi tələblər, mədəni nitqə qarşı qoyduğu tələblər tam oxşardı bir-birinə. Bu da onu göstərir ki, Yunan natiqlik məktəbi həqiqətən də mükəmməl natiqlər yetişdirmişdir. Materialın toplanması, qeyd etdiyimiz kimi istənilən bir nitqin düzgün, əhatəli, dinləyiciyə çatdırılması üçün mütləq material toplanmalıdır. İstənilən mövzu, fərq etməz bu mövzu elmi istiqamətdədir, bədii istiqamətdə və yaxud da publisistik, siyasi, fərq etməz. İkinci, materialın məqsədə uyğun söylənilməsi üçün planın tərtibi, yenə qeyd etdiyimiz kimi ardıcıllıq və düzgün ardıcıllıq, məntiq ardıcıllıq olmalıdır. Üçüncü, nitqin məzmunun öyrənilməsi və mənimsənilməsi, bu da təbii ki, natiqin şəxsi keyfiyyətlərindən biridir. Yəni, hər bir natiq yüksək hafizəyə, mühkəm hafizəyə daha doğrusu malik olmalıdır, yaddaşda saxlamalıdır və məzmunun dinləyicilər qarşısında söylənilməsi. Təbii ki, məzmunun, yəni nitqin dinləyici qarşısında söylənilməsi artıq natiqin başqa bir belə deyək, xüsusiyyətidir, müsbət keyfiyyətidir ki, natiq həm nitq baxımından, həm görünüş baxımından ideal şəkildə olmalıdır ki, dinləyicinin diqqətini də çəkə bilsin və öz ifadə etdiyi fikri tam şəkildə çatdırmağa nail olsun. Ümumiyyətlə, Yunanıstanda natiqlik sənətinin yaranmasının əsas tələbi nədən ibarət idi? Afina şəhər dövləti o zaman kiçik dövlət olsa da belə, bu dövlət çox inkişaf etmiş bir ölkə idi, dövlət idi və bu dövlətdə salon qanunları əsas rol oynayırdı. Bu salon qanunları natiqlik məktəbinin yaranmasına səbəb olmuşdur. Nə idi bunun əsas mahiyyəti? Salon qanunlarına görə məhkəmə mövcud idi. Məhkəmə qanunları da, qərarları da məhz məhkəmədə söylənilən nitqlər əsasında verilirdi. O dövrün qaydalarına görə məhkəmə qərarları 501 nəfərdən ibarət bir qurum tərəfindən verilirdi və burada verilən qərar da məhkum olunan şəxsin nitqinin gözəl səviyyədə ifasından nəticələnirdi. Təbii ki, o dövrdə vəkillər yox idi, amma loqoqraflar var idi ki, insanlar məhkəmədə prosesinə baxılan, işinə baxılan insanlar loqoqraflara müraciət edirlər və onlar da gözəl nitqlər yazırlar. Həmin nitqlər də həmin o məhkum deyək, insanlar tərəfindən əzbərlənib öyrənilirdi və gözəl şəkildə məhkəmədə ifa edilirdi. Həmin nitqin nəticəsi, təsiri
məhz qərarın verilməsi ilə nəticələnirdi. Bu yüzden o dövrdə demək olar ki, insanların büyük bir hissəsi gözəl nitqə malik olmaq üçün çalışırdı. Çünki bu onların həyatının büyük bir hissəsini əhatə edirdi və hətta təsir edirdi. Biz Roma Natiqlik Məktəbinə keçid alacaq və qeyd edək ki, Yunan Natiqlik Məktəbinin tənəzzülü məhz Afina Yunan dövlətinin, Afina şəhər dövlətinin süqutu ilə bağlıdır. Çünki bu dövrdə Yunan, daha doğrusu Afina dövləti nisbətən inkişafı gerilədi, tənəzzülə doğru getdi və burada artıq natiqlik sənəti belə deyək, biraz zəiflədi. Artıq o elmi, siyasi, daha yüksək səviyyəli nitqlər adi təntənəli, dəbdəbəli nitqlərə çevrilirdi. Bu yüzden de, bu səbəbdən də məhz həmin dövrdə natiqlik sənəti artıq geriləməyə, zəifləməyə başladı. Və nəticədə həmin natiqlik sənətinin mərkəzi məhz Roma dövlətinə keçdi və Romada natiqlik sənəti yaranıb inkişaf etməyə başladı. Və Roma Natiqlik Məktəbinin də bir sıra yetirmələri var idi. Təbii ki, bu məktəbin ən güclü yetişdirmələri arasında Katon, Graki, Antonio Mark, Siciron kimi alimlərin adını çəkə bilərik. Siciron qeyd etdi ki, Roma Natiqlik Məktəbinin ən böyük nümayəndələrindən biri olmuşdur. Baxmayaraq ki, Demosfen ümumiyyətlə qərbdə Yunan Məktəbinin ən aparıcı natiqi hesab olunurdu. Onun haqqında deyilirdi ki, kim Demosfen olmaq istəmirsə, o natiq deyil. Yəni, onun natiqliyi bir o qədər yüksək qiymətləndirilirdi. Amma Siciron da növbəti mərhələdəki, növbəti dövr üçün ən qabaqçıl, tanınmış, məşhur natiqlərdən biridir. Yəni, o nəinki natiq kimi, eyni zamanda natiqlik sənətini tədqiq etmiş, onun nəzəri cəhətlərini, xüsusiyyətlərini, elmi, şərhini, izahını vermiş bir natiq olmuşdur. Bugünə qədər hələ yəni müasir dövr natiqlik sənətinin tədqiqat materialları üçün yenə də bir tədqiqat mənbəyi kimi Siciron'un yazdığı əsərlərə müraciət olunur. Ümumiyyətlə, müasir dilçilikdə nitq mədəniyyətləri problemləri mədəniyyəti problemləri daha çox Aristotelin ritorika əsəri üzərində və Siciron'un traktatları, natiqlik haqqında traktatları üzərində tədqiqatla aparılır, izahlarla aparılır. Və Siciron'un natiqlik sənətinə verdiyi ən böyük töhfələr məhz onun natiqlik haqqında 3 traktat əsəridir ki, daha doğrusu 3 traktatıdır ki, bura 3 əsər daxildir. Natiqlik haqqında, Brut yaxud məşhur natiqlik haqqında və natiq adlı traktatlardır. Ondan savayı 58 məhkəmə və siyasi nitqi elmi irsindən qalmışdır. Bu da bir daha göstərir ki, Siciron eyni zamanda məhz siyasi natiqliklə, məhkəmə natiqliyi ilə də məşğul olmuşdur. Siciron'un elmi irsində daha çox nitqə verilən tələblər, nitqin əsas səciyyəvi xüsusiyyətləri, nitq mədəniyyətinə yələnmənin üsul və vasitələri, natiqlik sənətinə verilən tələblər, natiqin şəxsi keyfiyyətləri, bacarıqları xüsusi öz yerini almışdır. Natiqlik sənətinin, ritorikanın elmi nəzəri cəhətlərini, təhlilini məhz Siciron öz əsərlərində vermişdir. Onun deməli, ilk iki əsərində Siciron daha çox natiqlik sənətinin xüsusiyyətlərindən danışmış. Sonuncu natiq traktatında isə məhz natiqə aratıra məxsus keyfiyyətlərdən daha çox bəhs etmişdir. Siciron natiqlik sənəti haqqında danışarkən daha çox aşağıdakı göstərilən tələbləri qoyur və bu tələblər içərisində natiq olmaq üçün birinci zəruri şərt təbiətin ona bəxş etdiyi istedaddır. Təbii ki, bizim bir çox natiqlər qeyd edirlər ki, şairlər anadan şair doğulurlar, amma natiqlər sonraki ictimai-siyasi həyatda yetişirlər. Yəni, natiqlər dünyaya natiq kimi gəlməyiblər. Onlar daha sonraki həyatlarında qazandıqları keyfiyyətlər nəticəsində natiq olurlar. Amma indi bəzi xüsusiyyətlər var ki, onlar doğrudan da o insanın, yəni natiqin şəxsi keyfiyyətləri istedadıdır.
tutaq ki, səs tembridir, zahiri görüntüdür. Bunlar Allahdan insana verilən müəyyən görüntü, səs, bir vergi kimi bir şeydir. Ona görə də bunları məhz sonradan qazanılmış xüsusiyyətlər, cəhətlər kimi qiymətləndirmək düzgün olmazdı. Təbii ki, təbiətdən ona bəxş edilən istedad birinci yerdədir. İkinci, əgər istedad insanın gözəlliyidirsə, bu gözəlliyin rəngi natiqlikdir. Təbii ki, insan o gözəlliyə bir rəng qatmaq üçün öz üzərində işləyərək, nitqini formalaşdıraraq, söz ehtiyatını artıraraq, daha çox məlumat toplayaraq, yəni elmi və digər sahələrə lazım olan, tələb olan sahələrə aid məlumatları toplayaraq natiq kimi yetişə bilər və bu natiqlik, gözəllik ona bir rəng qata bilər. Ancaq müdrik adam həqiqi natiq ola bilər. Təbii ki, natiq olmaq üçün insan mümkün qədər zənginləşməlidir, mənəvi cəhətdən də zənginləşməlidir, eyni zamanda elmi cəhətdən də. Çünki nə qədər insanın məlumatı çox olarsa və onun mənəvi dünyası da saf, ədalətli olarsa, insan istənilən bir fikir haqqında qərarını, fikrini, daha doğrusu məlumatını daha ədalətli, daha düzgün, daha müdrik verə bilər. Kim gözəl danışırsa, o bütün xeyirxalq cəhətləri özündə təcəssüm etdirir. Bu deməkdir ki, gözəl danışan insan artıq o qədər geniş məlumata, dünya görüşünə, mənəvi zənginliyə malikdir ki, o hər bir gözəl xeyirxalq cəhətləri özündə əks etdirir və buna görə də müdrikdir. Yəni, mükəmməl insan anlayışına gəlirik burada, müdriklik onunla əlaqədardır. Təbii ki, həyatda hər bir şey nisbidir, mükəmməllik də, ideallıq da, amma ümumən, yəni cəmiyyət içərisində nisbi götürdükdə, bütün o saydığımız cəhətlərə sahib olan insanı müdrik adlandıra bilərik. Şairlər anadan şair doğulurlar, natiqlər isə həyatda yetişirlər. Belə bir ifadəyə biz natiqlik sənətində tez-tez rast gəlirik. Təbii ki, bunu zamanında Sokrat da demişdir, Siseron da qeyd etmişdir, Demosfenin də elmi yaradıcılığında rast gəlinir bu ifadəyə. Əsl natiq o şəxsdir ki, adi işlər haqqında sadə, böyük işlər haqqında əzəmətlə, orta səviyyəli işlər barədə isə yuxarıdakılar arasında orta mövqe tutan bir insan üslubda danışmağı bacarsın. Təbii ki, bu o deməkdir ki, daha sadə, bəsit məsələlər haqqında çox yüksəkdən, pafosla, bədii, təmtaraqlı danışmağa ehtiyac yoxdur. Yəni, buna bizim gündəlik danışdıqlarımız, yəni söhbətlərimiz, tutaq ki, dostlarımızla, yoldaşlarımızla, ailə içi biz danışarkən heç zaman dəbdəbəli, təntənəli nitqə yer vermirik. Orta səviyyəli nitqlərdə də, tutaq ki, bu da yəni nisbətən aşağı pafosa aid edilə bilər, orta nitqlərə də məhz orta səviyyədə biraz çalar qata bilərik. Bu, yəni həm dəbdəbə, həm də sadə nitq arasında bir orta mövqeydir. Amma daha çox təmtaraqlı, yəni yüksək, ali məsələlər haqqında daha dəbdəbəli, təntənəli danışmaq olar. Məsələn, bugün üçün biz Azərbaycan olaraq, bir dövlət olaraq, qalib dövlət kimi bu qələbəmiz haqqında daha geniş, daha dəbdəbəli, təntənəli, yüksək pafosla danışa bilərik. Yəni, mövzu tələb edir ki, hansı, daha doğrusu materialı, hansı nitqi məhz daha yüksək, pafoslu, dəbdəbəli, təntənəli qeyd etmək lazımdır, danışmaq lazımdır. Hansı mövzunu isə nisbətən daha orta və yaxud da daha aşağı səviyyə ilə danışmaq lazımdır. Təbii ki, hamısında biz dil vahidlərindən istifadə edirik. Ona görə də bizə bu problem yaratmamalıdır. Dil vasitələrindən sadəcə düzgün yerində istifadə etmək, fərqli intonasiya, fərqli emosiya çalarları qatsaq, biz nitqimizi yəni ən sadə, bəsit nitqdən daha ali, yüksək, dəbdəbəli nitqə qədər ucaltmış olarıq. Daha sonra Siseron elmi nəzəri əsərlərində əsas cavab axtaracağı suallar nədən ibarət idi? Kimə natiq demək olar? Yəni, hər nitq söyləyənə natiq demək olarmı? Təbii ki, yox. Natiq söylənilən nitqə xüsusi çalar qatan, öz imzasını qoyan, fərqli şəkildə ifa edən birisidir. Natiq olan kəs, yəni o şəxsin təbii ki, həm görünüşü, həm səsi, həm nitqi ifa tərzi, işlətdiyi sözlər, cümlələr, ardıcıllıq, məntiq, dünya görüşü, baxışı, yanaşması,
məsələyə qatdığı rəng, çalar, verdiyi qərar, bunlar hamısı bir yerdə məhz həmin nitqi söyləyən insanın nə dərəcədə natiq olduğu və bu nitq elminə sahibləndiyini göstərir. İkinci sual, hər adam natiq ola bilərmi? Təbii ki, yox. Hər adam, birincisi ona görə yox ki, hər adam bu elmə yələnə bilmir. Hər adam öz söz ehtiyatını sərbəst şəkildə genişləndirə, zənginləşdirə bilmir. Üçüncü, hər adama o səs, o nitq bacarığı da verilmir. Və hər adam o zəhmətə qatlaşmır, o əziyyətə qatlaşmır ki, məhz üzərində Demas Vin kimi formalaşdırsın, düzəltsin, səliqəyə salsın bir natiq olaraq özünü və nitq söyləmə elminə yələnə bilsin. Bu mənada yəni natiqlər həyatda yetişir, ictimai həyatda yetişir ifadəsi məhz tam yerinə düşür. Ona görə də natiqlik elminə hər adam yələnə bilmir və hər adamda natiq ola bilmir. Siron natiqin qarşısında da üç tələb qoyurdu. Birinci tələb, nitq öyrətməli və bilik verməlidir. O deməkdir ki, istənilən bir nitq dinləyiciyə də, natiqin özünə də müəyyən bir bilik verməlidir. Natiq o materialı öyrənərkən, hazırlaşarkən məlumatı öyrənir, mənimsəyir, öyrənir. Və dinləyiciyə çatdırarkən dinləyici o informasiyanı, məlumatı öyrənir, mənimsəyir. İkinci, nitq dinləyiciyə güclü təsir göstərməlidir. Söylənilən nitq yalnız məlumat, bilik vermir, eyni zamanda təsir göstərir. Və diqqət edin, müharibələr zamanı söylənilən nitqlər, çıxışlar nə qədər hərbçini, əsgəri məhz döyüşə ruhlandırıb, döyüşə çağırıb. Bu səhnə bizim hər birimizin gözü qarşısındadır, çünki biz yaxın tariximizdə artıq belə bir vəziyyətlə, belə qadrlarla tez-tez rastlaşdıq. Və bu təsir nəticəsində biz nitqin də təsirini görürük. O emosiyayla, o intonasiyayla deyilən nitq dinləyiciyə birbaşa təsir göstərir. Və burada təbii ki, seçilən ifadələrin, xüsusi milli mental xarakter daşıyan ifadələrin də böyük rolu var. Üçüncü, nitq söyləniləndə qulaq asana ləzzət verməlidir. İstənilən bir nitq dinləyiciyə yetərincə təsir göstərirsə və o məlumat dinləyici üçün maraqlıdırsa, onun təsiri də gözəl olacaq. Çünki hər bir nitqin özəyində, əsasında dinləyiciyə təsir etmək dayanır. Biz nitqi sadəcə çıxış xatirinə etmirik. Biz nitqi dinləyicidə müəyyən təsir yaratmaq məqsədi ilə edirik. Roma Natiqlik Məktəbinin ikinci böyük nümayəndəsi Mark Fabi Quintiliano idi. Ümumiyyətlə, Quintilianın dilçilik elminə də böyük töhfələri olmuşdu. Zamanında məhz latın dilinin qramatikası ilə bağlı dərslik və dərs vəsaitləri hazırlamış alimlərdən biri olmuşdu. Təbii ki, Quintilianın natiqlik elminə də verdiyi töhfə böyükdür. Onun Natiqlik Təhsili adlı 12 kitabdan ibarət böyük bir əsəri qalmışdır və qeyd edək ki, Quintilian ümumiyyətlə natiqlik sənətini, natiqlik təhsilini mükəmməlliyin zirvəsi adlandırırdı. Yəni, hər bir o dövr üçün ziyalı, elmi olan, alim olan bir kəs natiqlik sənətinə yələnməyibsə, onu mükəmməl hesabı etmirdi. Quintilian natiqliklə bağlı yazdığı əsərində, natiqlik sənəti əsərində məhz aşağıdakı hissələrə, yəni bölmələrə xüsusi olaraq toxunmuşdur. Natiqlik sənətinin elementləri və ritorikanın mahiyyəti, təbii ki, burada natiqlik sənətinin məhz nəzəri cəhətlərini, ritorikanın xüsusi mahiyyətini, tələblərini, bu elmin yaranması, inkişafı və inkişafına bağlı bir sıra xüsusiyyətləri əks etdirmişdir. Nitq üzərində işin mərhələləri, mövzunun seçilməsi, yerləşdirilməsi, yadda saxlanılması, nəqli, aydın tələffüzü, natiqlik sənətinə, natiqlərin fəaliyyətinə verilən tələblər və s. məsələlər. Bu da həmin kitabda yer alan ikinci bir tərəfdir. Yəni, bu təbii ki, bir praktik tərəfidir hər bir natiq üçün. Çünki qeyd etdiyimiz kimi, öncə adı çəkilən natiqlər də məhz bu məsələlərə xüsusi olaraq yaxın yanaşmışdılar. Bu, ondan irəli gəlir ki, natiqlik sənəti məhz o cəhətləri özündə əks etdirir ki, istənilən bir natiq nitq üzərində mərhələli şəkildə işləməlidir, yəni material toplamaqdır, onu planlaşdırmaq,
və seçilməsi, yerləşdirilməsi, yaddaşa köçürülməsi, möhkəm hafizəyə malik olmaq şərti ilə, daha sonra gözəl nitqə sahib olan natiq tərəfindən nəql edilməsi, aydın tələffüzü və bunlar deməli praktik olaraq natiqin üzərinə düşən bir yükdür. Daha sonra natiqlik sənətinə, natiqlərin fəaliyyətinə verilən tələblər və məsələlərdir ki, bu da Kintilyanın fikrində natiqlik sənətinə lazım olan tələblər məhz ritorika ilə bağlı, yəni ritorikanın əsas tədqiq etdiyi məsələlərdən biridir. Ümumiyyətlə, Kvintilyan Roma dilçiliyinin daha son dövrlərinə doğru yaşamış və fəaliyyət göstərmiş alimlərdən biridir. Onun da natiqlik elmində yeri daha önəmlidir. O mənada ki, o özündən öncəki alimlərin davamçısı olmaqla yanaşı, eyni zamanda yazdığı əsərlərlə məhz natiqlik sənətinin elmi nəzəri təhlilini daha geniş şəkildə vermişdi. Ümumiyyətlə, biz qeyd etdik ki, Yunan natiqlik sənəti məhz Afina dövlətinin, şəhər dövlətinin tənəzzülü ilə bağlıdır. Daha sonra keçdi Romaya, Roma natiqlik sənətinin yaranması, məktəbinin yaranmasına səbəb oldu. Təbii ki, bu mərkəzi Romaya köçürüldükdən sonra burada inkişaf etməyə başladı və nümayəndələrini biz qeyd etdik. Amma tədricən Roma dövləti olaraq da tənəzzülə uğruyurdu. Artıq burada da həmin natiqlik sənətinə verilən qiymət biraz dəyərini itirirdi. Və təbii ki, nitq mədəniyyəti məsələləri daha geri plana çəkilirdi. Ümumiyyətlə, Qərbdə natiqlik sənəti məhz o qədim dövrləri daha çox inkişaf səviyyəsinə görə qədim dövrləri əhatə etdiyi üçün biz hər zaman Qərbdən danışarkən məhz antik dövrə, qədim dövrə müraciət edirik. Daha sonraki mərhələlər təbii ki, Avropanın digər ölkələri ilə, digər xalqları ilə və təbii ki, Rusiyada Rus alimlərinin, natiqlərinin fəaliyyəti ilə bağlı olacaq. Və biz 19-cu əsrin Rusiya ilminin ən böyük zəkalarından biri, duhalarından biri olan Lomonosov haqqında müəyyən məlumat verəcəyik. Lomonosov bilirsiniz ki, Rus ilminin yəni hər tərəfli zəkaya malik alimlərindən biri olmuşdur. Onun təbii ki, həm texniki elmlər, təbiət elmləri, eyni zamanda humanitar, yəni filoloji elmlər sırasında da böyük elmi irsi var və geniş biliyə, gözəl nitqə, natiqlik məharətinə malik olan bir alim kimi onun da natiqlik sənətində böyük rolu olmuşdur. Və biz qeyd edək ki, onun yazdığı 1748-ci ildə yazdığı Kratko rukavodstvo Kratko reči adlı əsəri bu günə qədər də natiqlik sənəti haqqında Rus dilçiliyində, Rus elmində ən belə deyək, möhtəşəm, gözəl, mükəmməl əsərlərdən biri sayılır. Təbii ki, Lomonosov da özündən irəlidə olan, özündən öncə olan alimlərin yazdığı elmi irsə müraciət etmişdir. Təbii ki, onda da Aristotelin ritorika, Sironun natiqlik traktatları əsərlərindən bəhrələnmə özünü göstərir və Lomonosov da əsərində məhz natiqlik sənətinin natiqlik sənətinə yələnməyin üsul və vasitələri, gözəl nitqə sahiblənmənin yolları, natiqliyə verilən tələblər, natiqin şəxsiyyətinə verilən tələblər, nitqin, mədəni nitqin əsas səciyyəvi xüsusiyyətləri, mədəni nitqin əsas əlamətləri, üsul və ifadə vasitələri öz əksini tapmışdır. Natiqlik sənəti üçün əsas məziyyətlər kimi Lomonosov bunları qeyd edir. Müdriklik, yəni hər bir natiq ilk növbədə müdrik olmalıdır. Söylədiyi fikir qarşı tərəflərdə həm ideoloji, həm bilik baxımından, elmi baxımından müsbət təsiri ola biləcək nitq olmalıdır. Hazır cavablıq, natiq hər zaman nitqində o dərəcədə hazırlıqlı olmalıdır ki, istənilən bir suala yerindəcə düzgün cavab verə bilsin. Çünki nitq prosesi bəzən situativ xarakter daşıyır. Natiq gözləmədiyi suallarla qarşılaşa bilər və dinləyici söylənilən nitqin təsirindən asılı olaraq müxtəlif istiqamətlərdə suallar verə bilər. Bu zaman
natiq o qədər hazırlıqlı olmalıdır ki, cavablandıra bilsin. Daha növbəti tələblərdən biri natiqin təbii istedadıdır. Təbii ki, natiqin hazırlığı, onun gözəl nitq qabiliyyəti, zəngin məlumata sahib olması, söz ehtiyatı hamısı əks etdirir ki, natiq hansı istedadın sahibidir. Yəni, verilən suallara cavab verməyi, danışdığı nitqi daha gözəl çatdırması, təsirli etməsi, gözəl intonasiya, emosiya çaları qatması, geniş, zəngin məlumat çatdırma qabiliyyəti. Bütün bunlar məhz natiqin təbii istedadı ilə bağlıdır. Təcrübəsi. Təbii ki, natiqlər, biz qeyd etdik ki, ictimai siyasi həyatda yaranıb, inkişaf ediblər. Natiqlərin məhz təcrübəsi, yəni hər növbəti nitq öncə olan nitqdən daha keyfiyyətli, daha zəngin, daha mükəmməl olmalıdır. Yəni təcrübə illərlə, günlərlə, aylarla, illərlə yığılan bir anlayışdır. Ona görə də təcrübəli natiq yeni başlayan natiqdən daha mükəmməl olur. Dünya görüşü. Təbii ki, hər bir natiq sırf oxuduğu ilə, bildikləri ilə kifayətlənməməlidir. Dünya görüşünü artırmalıdır. Bu, təbii ki, həm səyahətlər, həm gəzintilər, həm əlavə olaraq oxu, mütaliyyə nəticəsində əldə olunur. Elmi nəzəri hazırlıq, mütaliyyə və elmi ədəbiyyatla tanışlıq. Məhz bunun nəticəsində natiqin elmi nəzəri hazırlığı artır və biz bayaq qeyd etdiyi mütaliyyə ilk növbədə mütaliyyə lazımdır. Bu, söz ehtiyatının, leksikonun zənginləşməsinə səbəb olur. Natiqliyin təsir göstərmə vasitələrindən istifadə etmə bacarığı. Əslində, natiqlik prosesində nitqdə xüsusi vasitələr olur ki, məhz dinləyiciyə təsir göstərməyə xidmət edib. Biz əvvəlcə qeyd etdik, bu barədə də danışdıq. Bu, xüsusi təbii ki, intonasiyadır, bu, emosiyadır, bu, bədii təsvir və ifadə vasitələrindən, bənzətmələrdən, məcazlardan istifadə, bizim bildiyimiz köməkçi nitqlərindən, nidalardan, ədadlardan, moda sözlərdən xüsusi olaraq istifadə etmək, yəni yerində düzgün məqsədli istifadə etmək ki, nəticədə də bizim nitqimiz daha gözəl olur. Və qeyd etdi ki, 19-cu əsr rus dilçiliyi, məhz Lomonosovun, daha doğrusu natiqlik məktəbi Rusiyada Lomonosovun adı ilə bağlıdır. Təbii ki, onun sonradan davamçıları olmuşdur. Və bu dövr, ümumiyyətlə 19-cu əsr dövrü, məhz tək Rusiya yox, eləcə də Azərbaycanda da böyük təsirsiz ötüşmədi. Azərbaycanda da bilirsiniz ki, o dövrdə marifçilik, ümumiyyətlə ziyalılıq, elmə, maraq kimi təsirlər var idi və bu nəticədə o dövrdə çox böyük alimlər, natiqlər yetişmişdir və Azərbaycanda olan o dövr üçün olan elmi, mühit, ədəbiyyatla bağlı, dillə bağlı, digər elm sahələrlə bağlı mühit özünün məhz ən yüksək inkişaf səviyyəsinə çatmışdır ki, biz bu barədə növbəti mühazirəmizdə danışacağıq. Diqqətinizə görə təşəkkür edirəm.